100 FM'de Oyan Hasan. Sizin səhər bələdçiniz. Sabahınız bir daha xeyirli olsun əziz dinləyicilər. Yeni qoşulanları salamlayırıq. Oyana San davam edir və studiyada mənəm bələdçini Zaur Baxşıyev. Ölkənin birinci bankı olan Kapital Bank bahar mövsümü münasibəti ilə güzəşli kredit aksiyası davam edir. Rəsmi gəliri olan hər kəs aksiya çərçivəsində Kapital Bankdan 3000 manata qədər kredit götürüb, ayda cəmi 99 manat ödəniş edə bilər. Nağd pul kreditinin illik faiz dərəcəsi 19%-dən başlayır. Şərtlərə əsasən, kredit zaminsiz verilə bilər və kredit götürənlərə bir kart hədiyyə olunur. Aksiya 14 aprelə qədər davam edəcək. Qeyd edim ki, Sığorta Bank tərəfindən ödənilir. Ətraflı məlumat üçün 24 saat xidmətinizdə olan 196 müştəri xidmətinə zəng vura və ya kapitalbank.az saytına daxil ola bilərsiniz. Kapital Bank, birinci bank. Qəbələdə yerləşən Qafqaz Hotels və Resorts möhtəşəm bahar kampaniyasını davam etdirir. Standart otaqda 2 nəfər qonaqlama, 2 dəfə qidalanma, səhər və axşam yeməyi, içkilər, lobbidə çay mürəbbə servisi, bütün növ əyləncələr, bowling oyunu, sinema kluba giriş, köpük masajı, gözəllik salonu, Qəbələndə giriş və uşaqlar üçün 3 atraksiyona kupon, Kürbarda ödənişsiz karaoke, nər, domino, şahmat oyunları. Hər şey daxil cəmi 149 manata. 4 yaşa qədər uşaqlar üçün isə ödənişsizdir. Kampaniya mayın 31-nə qədər davam edəcək. Əlaqə telefonu 050 290 07 82. Qonağımız var. Bəli, əziz dinləyicilər, oynasanda qonağımız var. Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının Neonatologiya Şöbəsinin müdiri Aygün Rüstəmxanlı qonağımızdır. Xoş gəlmişsiniz studiyamıza. Xoş gördük. Dinləyiciləri də salamlayıram. Sabahınız xeyir, əziz dinləyicilərimiz. Bugün biz yeni doğulmuş körpələrdən danışacağıq. Onu da qeyd edeyim ki, bizi Facebook vasitəsilə də canlı izləmək mümkündür. Əgər hansı bir sualınız varsa, elə şərh bölməsinə də qeyd edə bilərsiniz. Suallarımıza keçid almaq istəyərdim. Bəli. Neonatologiya nədir və pediatriyadan nə ilə fərqlənir? Neonatologiya əslində elə pediatriyanın bir qoludur, yəni uşaqlarla bağlı bir elmdir. Uşaqlarla məşğul olan həkimlərin daha erkən dövrdə olan, yeni doğmuş dövründə olan uşaqların xəstəliklərini, patologiyalarını izləyən həkimlərdir. Hansı ki, bu elm əslində 19-cu əsrin sonu, 20-ci əsrin önlərində, öncələrindən başlayaraq pediatriyadan ayrılmış bir bölmədir, belə deyim. Daha çox erkən dövrdə olan, erkən uşaqlıq dövründə, yəni neonatal dövrdə, ilk bir ayda doğulan uşaqların deməli, problemlərini izləyir. Eyni zamanda da onların sağlamlıqlarının keşiyində duran həkim qrupudur, belə deyim. Körpə dünyaya gəldi. Neonatoloq ilk nə etməlidir? Körpə dünyaya gələndə ümumiyyətlə doğulan körpənin öncədən bir ginekoloqla, o hamiləliyi aparan həkimlə, uşaq həkiminin, neonatoloqunun bir təması, iltifatı olmalıdır. Təbii ki, doğulacaq körpə haqqında bilgilənməlidir. Bu körpə hansı risk qrupuna daxil olan körpələrdəndir, onu dəyərləndirməlidir. Amma hər halıyla, hətta heç bir risk qrupu daşımayan körpələrdə belə doğulan anda sıxıntılarla qarşılaşa bilər neonatoloq. Bu səbəbdən o bir komanda şəklində doğum anında deməli doğulacaq körpəni qəbul etməlidir, dəyərləndirməlidir, qiymətləndirməlidir. Deyək ki, körpənin risk qrupunda olan halını qiymətləndirir və sonradan bu körpənin tam adekvat ana yanında izləminin davam etdirilməsindən əmin olduqdan sonra bu anaya verilməlidir. Qiymətləndirilmə müxtəlif tibbi şkalalarla, məsələn, APKAR şkalası deyilən bir şkala var. Onunla qiymətləndirmə aparılır. Körpənin izləmi əgər qane edicidirsə, o şkalanın göstəriciləri ilə həkim tərəfindən o körpə yeni doğulmuş tam sağlam olaraq qiymətləndirilirsə, ana yanında izləmi davam etdirilir. Normal fizioloji uşaq kimi ilk günlərdə izlənilir. Anaya müəyyən məlumatlar verilir, bu şəkildə davam etdirilir. Yox, əgər yeni doğmuş körpədə hansısa bir patologiya vardırsa doğum anında və yaxud da risk qrupuna daxil olan az şəkilli körpələrdirsə, onların müşahidəsi, izləmi daha fərqli şəkildə aparılmalıdır. Yeni doğmuş körpələrdə hansı problemlərlə daha tez-tez rast gəlinir və bu problemlər necə olur?
Yeni doğmuş körpələrdə daha çox hansı problemlər rast gəlinir? Bu bir qədər iki hissə ilə qrup şəklində izah olunmalıdır. Yəni yeni doğmuş körpələr vardır ki, normal fizioloji körpələrdir, lakin bunların da adaptasiya dövrü var. Bu adaptasiya dövrünü, uyğunlaşma, həyatla uyğunlaşma dövrünü müəyyən bir dəyişikliklərlə biz həkimlər izləyə bilərik, lakin bu dəyişiklikləri belə ailəyə uyğun şəkildə izah etməliyik. Deyək ki, uşaqlarda doğulan dönəmdən sonra ilk 48 saatdan sonra fizioloji sarılıq dediyimiz sarılıqla qarşılaşırıq. Bu patoloji bir hal deyil. Ailə bəzən narahat olur. Ailəyə doğru düzgün bilgi verməliyik və hətta evə buraxıldıqdan sonra, evə yazıldıqdan sonra, sonradan bir həftə sonra mı, 3 gün sonra mı kontrol müayinəyə dəvət edib ailələrlə iltifat qurmalıyıq. Bu vacib şərtlərdəndir. Və yaxud da ana qidalandırma ilə bağlı bilgiləndirməlidir. Anaya qidalanmanın əhəmiyyəti, körpə üçün bu dönəmin ana südü ilə qidalandırmanın əhəmiyyəti deyək ki, ailəyə izah edilməlidir. Və eyni zamanda ilk bir ay müddətində bir fizioloji adaptasiya mərhələsi var ki, həm ailə ana tərəfindən, həm körpə tərəfindən ola bilən dəyişiklikləri ailə üzvləri, ana və yaxın ətraf məlumatlandırılmalıdır. Və eyni zamanda başqa problemlər də odur ki, yeni doğulan dönəmdə xəstəliklərlə doğulan körpələr var. Bu fərqli problemlərdir. Bu, məsələn, ola bilər ki, bizim daha çox rast gəldiyimiz problemlər yeni doğulmuş uşaqlarda az çəki ilə doğulan, vaxtından əvvəl doğulan körpələr olur ki, deyək ki, daha çox ən sıx rastlandığımız 50% hallarda vaxtından əvvəl doğulmuş uşaqlarla rast gəlirik. Onların deməli xəstəlikləri, orqanizmdə dəyişiklikləri daha fərqli gedir. Bunu müxtəlif istiqamətlərdə aparılan analizlər nəticəsində adekvat bir müalicə planı ilə izləyirik. Və ailələr də təbii ki, bütün atdığımız hər bir müalicədən, müayinədən bilgilənməlidir. Bu səbəbdən neonatoloq sırf fiziologiyanı, yəni normanı, eyni zamanda da patoloji dəyişiklikləri biləcək bir aparıcı həkim olmalı və çevrəsində yığılan deməli tibb personalı, kiçik tibb işçisi, tibb bacısı, reanimasiya tibb bacısı və eyni zamanda komandasının bacarıqlı həkim personalı olmalı, olan bir komanda şəklində işləməlidir. Təşəkkür edirəm və qeyd etmək istəyirəm ki, qonağım Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Neonatologiya şöbəsinin müdiri Aygün Rüstəmxanlıdır. Bu gün biz yeni doğulmuş körpələrdən danışırıq. Bir qədər fasilədən sonra isə davam edəcəyik. Asan Radyo'da reklam. Baharın ilk xəbərçisi Bahar kampaniyası gəlir. Gəlişi ilə xəyalları gerçəkləşdirir. Kapital Bankdan 3000 manat nağd pul kreditini aylıq ödənişi cəmi 99 manat olmaqla əldə edin. Tələsin, çünki indi bütün kreditlər rəsmiləşdirilərkən sığorta haqqı bank tərəfindən ödəniləcək. Üstəlik, kredit alan hər kəsə bir kart taksit kartı hədiyə. Kampaniya 14 aprelə dək davam edəcək. Bu bahar sizə uğur gətirəcək. Ətraflı məlumat üçün kapitalbank.az və ya 196 Kapital Bank, birinci bank. Bu Novruzda Vaxtel öz abunəçilərinin papağını Azərbaycanın ən sürətli 4G interneti ilə dolduracaq. Elə indi mənim Vaxtelim applikasiyasını yükləyib qeydiyyatdan keçin. 1 GB interneti hədiyyə qazanın. Novruz bayramınız mübarək olsun. Ətraflı məlumat vaxtel.com saytında. Qafqazın ən böyük mebel kompleksi 70-dən artıq mebel mağazasını özündə birləşdirən Bizim Ev Mebel şəhəri yolunuzu gözləyir. Ünvan Bakı Sumqayıt şosesi 7-ci kilometr. Sərfəl qiymətin və yüksək keyfiyyətin tək ünvanı Bizim Ev Mebel şəhəri. Amerikanın Ashley Mebel firmasının Bakıda yeni mağazası fəaliyyətə başladı. Dünyada 834-cü olan bu mağazada müasir mebel dəstlərinə sahib ola bilərsiniz. Göstəricilərinə görə dünyada birinci olan Ashley Mebel mağazasında yataq, qonaq, uşaq, divan dəstləri ilə yanaşı yumşaq döşəklər və mövsuma uyğun bağ mebellərini də ala bilərsiniz. Ünvan Albert Agaronov 8B, keçmiş Həsən Əliyev 110C, telefon 055-525-8595.
Meyvə və tərəvəzləri 30 günə dək təzə saxlayan Beko soyuducuları, 3 qat daha az səssiz və enerjiyə qənaətçil Beko paltarı yuyan maşınları və multifunksional bişirmə özəlliyi ilə bütün Beko sobaları indi mağazalarımızda faizsiz, hissə-hissə ödənişlə və hədiyyəli. Saliton mağazalarından istənilən soyuducu, paltar uyan və soba alan hər kəsə məhsulun dəyərinin 10%-nə dək hədiyyə. Telefon 180, rəsmi sayt saliton.az. Asan Radyo'da reklam. 050 60 06 100. Toyota Azərbaycan və Asan Radyo təqdim edir. Hibrid avtomobillər. Hər vaxtınız xeyir olsun, dəyərli dinləyicilər. Asan Radyo'ya qulaq asırsınız. Sizinlə mənəm Ruslan Zeynal, hibrid avtomobillərdən danışıram. Və hibrid avtomobillərdə bir yenilik də ondan ibarətdir ki, səmərəli benzin mühərriki avtomobili yüksək sürətlə hərəkət etdirir. Burada hibrid modelinin enerji itirməsindən söhbət gedə bilməz. Məsələ ondadır ki, sırf benzin mühərriki işləyir, yüksək sürətdə hərəkətlidir və avtomobili aşağı sürətdə enerji ilə təmin edir. Hibrid mühərriki isə avtomobili aşağı sürətdə enerji ilə təmin edir və yüksək sürətdə hərəkətdə olarkən mühərrikə dəstək verir. Avtomobilə quraşdırılmış bu iki mühərrik daim bir-biri ilə kontakta olur və bu vahid bir sistem alanda sürücünün işinə yarayır. Digər tərəfdən isə regenerativ əyləc vasitəsi ilə və adi hərəkət zamanı belə avtomobil özü itirilmiş enerjini bərpa edir və burada sürücülər düşünməsinlər ki, biz elektrik mühərrikli avtomobilin enerjisini harda dolduracağıq? Çətinlik yaranacaq. İstənilən halda sürücü avtomobili tam olaraq benzinlə idarə edə bilər. İstehsalçı zavodun məsləhət bildiyi kimi, aşağı sürətdə elektrik enerjisi də istifadə olunur. Yüksək sürətdə isə benzin mühərriki işə düşür. Lakin elektrik mühərriki də boş dayanmır. Özü yüksək sürətlə hərəkət etmək istəyən sürücüyə kömək eləyir. Yəni, benzin mühərrikinə dəstək olur ki, bu da mühərrikin gücünün artmasına gətirib çıxarır. Əlavə olaraq onu da bildirim ki, dəyərli sürücülər Toyota modellərini Toyota Bakı, Toyota Abşeron və Toyota Gəncə mərkəzlərindən əldə etmək mümkündür. Belə, hibrid avtomobillərdən danışırdım, sizinlə mən idim Ruslan Zeynal, Asan Radyoda isə yayım davam edir. Toyota Azərbaycan və Asan Radyo təqdim etdi. Hibrid avtomobillər. Toyota keyfiyyəti, dayanıqlığı və rahatlığı. Yeni nəsil Corolla artıq Toyota təhlükəsizlik sistemi ilə. Yeni nəsil Corolla standarta çevrilən uğur. Yalnız Toyota şirkətinin rəsmi dilerlərində. Toyota Bakı mərkəzi və Toyota Abşeron mərkəzi. Daha ətraflı məlumat üçün Toyota şirkətinin rəsmi web səhifəsinə müraciət edin. www.toyota.az Toyota hər zaman inkişafda. Toyota. Always a better way. Qonağımız var. Oynasan davam edir əziz dinləyicilər. Qonağımız Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Neonatologiya şöbəsinin müdiri və eyni zamanda Səhiyyə Nazirliyi Neonatal Komissiyanın üzvü Aygün Rüstəmxanlıdır və bu gün biz yeni doğulmuş körpələrdən danışırıq. Qeyd edim ki, verilişimiz hal-hazırda Facebookda Asan Radio səhifəsində də canlı yayımlanır. Bir daha sizi salamlayıram. Azərbaycanda neonatologiya sahəsində son illərdə hansı işlər görülür? Bir qədər istəyərdim bu arada danışasınız. Ümumiyyətlə sevindiricidir ki, sevindirici haldır ki, bizim sahəmizdə, yəni bu sahədə Azərbaycanda neonatologiya ixtisası, bu sahədə həkimlərin yetişməsi dünya standartlarına həqiqətən də sözün əsl mənasında yaxınlaşır və heç də geri qalmır. Bunu yəni həm həkimlərin səviyyəsindən, savadından, həm də eyni zamanda müəyyən atılan addımlardan, əldə edilən uğurlardan nəticəsinə gəlmək mümkündür. Deyək ki, diri doğulma meyarları var. Bu diri doğulma meyarları artıq Azərbaycanda dünyada standartlar var. Bu standartlara uyğun olaraq qəbul olunub. 2016-cı ildə Nazirlik tərəfindən diri doğulma meyarları dəyişdirilib. Yəni, hazırda Azərbaycanda 22 hamiləlik yaşından etibarən doğulmuş, çəkisi 500 qramdan yüksək olan
olan və həyat əlamətləri olan, yəni ürək döyüntüsünün olması mı və yaxud da tənəffüs hərəkətlərinin olması mı ilə doğulan körpələr artıq diri doğulmuş, yeni doğulmuşlar olaraq qiymətləndirilir və bu uşaqların həyatda qalması üçün onlara yardımlar olunur və bu uşaqlar bu uşaqlara xidmətlər göstərilir. Belə deyim, bu dünya standartlarına uyğun bir keçiddir. Və bu ümumiyyətlə isə yarımçıq doğulan uşaqların sayının artması ilə yanaşı olaraq bəzi problemlərlə təbii ki qarşılaşırıq. Daha əvvəllər 28 hamiləlik yaşından yaşından etibarən doğulmuş körpələr diri doğulan uşaqlar idisə, hazırda 22 hamiləlik yaşında doğulan körpələr diri doğulanlardır və təbii ki, nə qədər ki hamiləlik yaşı kiçik olur, bu uşaqların problemləri, fəsadları ilə biz daha sıx qarşılaşırıq. Onların sonrakı həyata reabilitasiyası çox çətinliklərlə qarşılaşır həm ailələr, həm həkimlər. Bunun üçün ixtisaslaşmış həkimlərin olması, deməli ixtisaslaşmış həkim komandasının olması çox vacibdir. Mən çox məmnunam ki, hal-hazırda Tibb Universitetinin deməli bu şöbəsində, neonatologiya şöbəsində çalışıram və bu işləri icra etmək üçün bizim çox gözəl bir komandamız var. Eyni zamanda da çox vacib şərtdir ki, vacib amildir ki, çalışdığım müəssisədə həm o uşaqlara xidmət göstərəcək həmin sahə və yeni doğulan dönəmindən etibarən onlara xidmət göstərəcək sahə ilə yanaşı, deyək ki, bir patoloji problemlərlə doğum anında olacaq hansı bir inkişaf qüsurları ilə doğulan körpələrə yardım göstərilməlidir. Məsələn, uşaq doğula bilər cərrahi patologiyayla, deyək ki, var qida borcunun atreziyası diaqnozu, anusun atreziyası diaqnozu, diafragmal qrıja dediyimiz diaqnozlar, hansı ki, həyatın ilk günlərində bu uşaqlara müvafiq yardımlar göstərilməlidir. Bunun üçün isə uşaq cərrahiyası bölməsi olmalıdır. Yəni, bu neonatologiya elə bir sahədir ki, yeni doğulan dönəmində olan uşaqlarda olacaq patologiyalarla bağlı həm cərrahlarla, kardioloji problemlərlə bağlı uşaq kardioloqları ilə sıx əməkdaşlıq edən, çox məsuliyyət tələb edən, çünki həyatının sonrakı dönəmlərində bu körpələrin körpələrdə qala biləcək izlərdə neonatoloqların məsuliyyəti çox böyükdür. Körpələrin hansısa problemlə doğulacağını doğumdan əvvəl bilmək mümkündürmü? Və bu halda xüsusi yanaşma olurmu, yoxsa yox? Bəli, bu da çox vacibdir, təbii ki. Burada isə bizim əməkdaşlığımız ginekoloqlarla daha çoxdur, yəni perinatoloqlarla daha çoxdur. Və Azərbaycanda bu sahədə də sıx çox gözəl işlər görülür. Məsələn, bu yaxında Mingəçevirdə bir seminar təşkil olunmuşdu. Orada perinatoloji, neonatoloji bir seminar idi, forum idi. Həm perinatoloqlar, yəni ana bətni dönəmində olan dövrdə uşaqların inkişafını izləyən ultrasonoqraflar, eyni zamanda ginekoloqlar və yeni doğulan həkimlər, neonatoloqlar çıxış edirdi və birgə gördükləri problemləri məruzə edərək ətrafda olan həkimləri bilgiləndirdilər. Bu çox vacib məsələdir. Gördüyümüz problemlər nələrdir? Deyək ki, bizə veriləcək informasiyaya əsasən biz xəstəliyi tam olaraq bilirik, doğulacaq körpədə olacaq xəstəliyi tam olaraq bilirik və yaxud da şübhələndiyimiz ona qarşı artıq biz tədbirli olaraq doğum zalına giririk və tədbirli olaraq deməli xəstəmizi belə körpəmizi qəbul edirik. Bir sıra problemləri, demək olar ki, bir 70-80% hallarda ola biləcək problemləri biz öncədən məlumatlandırıla bilirik. Bəli. Bir daha xatırladım ki, studiyamızın qonağı Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Neonatologiya şöbəsinin müdiri Aygün Rüstəmxanlıdır və bu gün biz yeni doğulmuş körpələrdən danışırıq. Belə bir sualım olacaq ki, körpəni sağlam doğulmuş körpə ilə bağlı daha sonra ailələr hansısa bir şikayət edirlərmi? Yəni müraciətlər olurmu? Bəli, sağlam doğulmuş körpələrdə də şikayətlər olur. Bəzən elə şikayətlərlə qarşılaşırıq ki, görünür ki, bu ailə doğru düzgün bilgiləndirilməyib. Məsələn, evə yazılarkən ana bilgiləndirilməyib. Məsələn, ana südü ilə qidalanma və bunun həm əhəmiyyəti, həm də ana südü ilə qidalanan körpədə ola biləcək hansısa bir dəyişiklikləri düzgün məlumat vermək lazımdır valideynə. Deyək ki, bir sutka ərzində
körpə ilk 10 gündə deyək ki, körpə normal halda çəkisini itirməlidir. Bu normal bir haldır. 10%-ə qədər çəki itkisi normaldır. Amma 10 gündən və yaxud da 1 həftədən sonra gəlir, baxırıq ki, çəki itkisi normadan yüksəkdir. Anaya məlumat veririk ki, bu şəkildə yox, daha sıx şəkildə qidalandırılmalıdır. Döşəyə qoyulmanın nə qədər uzun müddət olmalıdır. Bu barədə bilgiləndirilməlidir. Eyni zamanda deyək ki, nəcisin sayının 7-8 dəfə olması bəzən analar çox panikayla, valideynlər çox panikayla, çox həyəcanla qarşılayır və burada bir patologiyanın, problemin olduğunu düşünür. Tam əksinə, bu normal bir haldır. Sonra fizioloji sarılıqlar, bayaq bu mövzunu mən qeyd etdim. Fizioloji sarılıqlar olur ki, ailələr həyəcan keçirir. Təbii ki, sarılıqla bağlı həkimlər də çox diqqətli olmalıdır, yaxından izləməlidir. Amma bəzi göstəricilər var ki, bunun üçün heç bir müdaxilələr etmək lazım deyil, tam əksinə yaxından izlənməlidir. Və yaxud da dəridə kiçik səpkilər olur, toksik eritema dediyimiz, heç bir müalicə tələb etməyən. Bunu da ailə doğru düzgün bilgiləndirilərsə, əgər ki, buna heç bir müalicə, müdaxilə lazım deyil, vaxtı, zamanı gəldikdə, bir ayın sonunda ötüb keçəcək bir şeylərdir. Ailəyə düzgün məlumat verildikdə artıq bu normal, adekvat şəkildə də qəbul olunur. Təşəkkür edirəm sizə, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız və qeyd etmək istəyirəm ki, studiyamızın qonağı Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Neonatologiya Şöbəsinin müdiri və eləcə də Səhiyyə Nazirliyi Neonatal Komissiyanın üzvü Aygün Rüstəmxanlı idi. Biz bugün yeni doğulmuş körpələrdən danışırdıq. Əziz dinləyicilər, Oyna Sanlanda bugünlük bu qədər deyirəm. Studiyada bu 3 saat ərzində mən idim, Zaur Baxşıyev. Asan Radioda yayım davam edir. Bir qədər sonra isə Fəridə Abdullahın təqdimatında Azərbaycanda və eləcə də dünyada baş verilən xəbərlərdən agah ola biləcəksiniz. Asan xəbəri dinləyin, Asan radionu dinləyin. Gününüz uğurlu olsun.